Semir get, istiyorsan sen de git. Ben buradayım da. Bilmiyor olmaz. Buradayım diyersen. Ama biri görürük ki, macera aktarmak için Allah bir sesin haralardan gelir. Bəsdir. Burada da yok da, burada da yok. Özünü mənim qayığımı qalırmış kimi aparma. Necədir? Dedilər birazdan ayrılacak. Burada kalmağa gelmişsin. Yok. Öyle bir de geldim görmeye. Gözlerini ne olur? Almaz gel çıxaq. O həkim nəzarətində ayılmalıdır, eşidirsən? Yalvarıram sənə, ne olur aç gözlerini. Mənə qulaq as. Həkim gəlməlidir yanına. Olmaz gələr. Bırak kolumu. Mən istəyirəm ki o aylandı görsün ki mən onun yanındayım. Almaz, dur. Ana dur, gələk həkimdə xəbər edək. Dur. Almaz. Oylədi. O kadın vurdu. O vurdu. Kadın. Çağrı nezarette olmalıydı. Başa düşürsen mi? Görüm. O kadın vurdu. Almaz. Deyir ki beni bir kadın vurdu. Ne kadın? Ben nereden bileyim? Ama deyir ki kadın vurdu. Eşidirəm de çağırdı öyle mi? Ama eşitmişsin xala ne deyir? Deyir həkim nezaretinde ayılmalıydı. Gel çıxar. Dur gelersen de yine dur. Özüm, ben ne yaparsınız? Ben burada kalmak istiyorum. Olmaz. Onun yanında kalmak istiyorum. Onun yanında... Almaz, gel çıxar. Ben hekimi göndereceğim. Gel, narahat ol. Sonra seni de çağıracağım. Narahat ol, gidin hekim. Sevda. Buraya gel. Xəstə edib, sən keçi yanına, mən də gəlirəm, yaxşı? Yaxşısın, Olmaz xan. Başa düşmədim, niyə qoymadın qalıb içərdə? Olmaz da. Bu da təzə çıxıb, ha? Başa düşürsən, ağır beyin travması keçirib. Biz müayinə edək, əgər hər şey yaxşı olsun. Siz də gələcəksiniz də. Niyə gəldim ki? Bir qıraqda dayanıb baxacaqdım da sakitcə. Ama yaxşı da. Həkimdir də, deyir olmaz, demək olmaz da, bir dəqiqə səbrin olsun da. Yaxşı, mən keçirəm içəri, amma gəlməyəsiniz. Yaxşı, mən özüm çağıracağım sizi.
Hala qurban, necəsən? Haradır bura? Sən də dünya ələm vecinə deyil, hə? Məni? Niyə? Qardaşımdır da mənim hər halda. Amma xala deyil, olmaz. Yəqin gözdə də, yəqin nəsə bilir ki, deyir də, olmaz. Almaz. Hamının bu qəybiyyətçi yalır. Biraz sakitləş. Ama qan mən də qalmaq istəyirəm de, görürsən, qoymur da, qoymur. Git, geri git sən. Sənə məsləhətinə qalmamışam mən, geri git. Yaxşı, bəsdir, görək sən də özün quşaq kimi aparma. Sən böyük olub, gördüm neynədin. Yaxşı da, ayıb deyə, cavad bizə batırdı. Eləmiyim də, burada eləmiyim də. Onu sən mənə yox, o de. O ata yoxşayan məxluqadır. Yaxşı da, sən heç onu istəyəndə bir deyək. Tanıdın məni? Xala. Aycan, xala burban. Mama haradadır? Ana evdədir. Xəbər edəcəm, sabah gələcək yanına. Ana deyərsən ki, mən çox peşmanam. İndi belə şeylərə fikirləşmə, yaxşı? Hər şey yadındadır. Kimsə mənim başımdan vurdu. Arvad vurdu deyəsən. Könül? Yox. Könül vurmadı deyəsən. Arvad vurdu. O vurdu. Yaxşı xala bilmə, sən özünü yorma. Sonra danışarıq. Mama, nə deyərsən ki, mən çox peşmanam. Bildim, bildim xala bilmə. Sən yatıncı ildə, sonra danışarıq. Çox peşmanam. Mama, nə deyərəm? Sevda, indi gedirik valideynlərin yanına. Deyirik ki, özündə deyil, heç nə hatırlamır. Yəni, üstünə getməsinlər. Yaxşı? Axı, anasını görməyəcək. Sevda, mən nə deyirəmsə, onu deyirsin. Oldu? Yaxşı. Bir də ki, sonra dayanırsan qapıda. Məndən xəbərsiz bura heç kəs girmir. Nə atan, nə anan, nə bacılar, nə qardaş. Oldu? Yaxşı, sonumuz keçir. Ayıldı. Gedək otağa danışaq. Nəsə olub, hə? Dedim ki, otağa gedək danışaq da. Nə otaq? Mən oğlumu görmək istəyirəm. Görəcəksən də. Gedək otağa da, hər şey danışacam sənə, hər şey. Amma yaxşı da, olmadı sənəcə də. Gəl, gedin. Gəl. Almaz, gəl. Yaxşı. Gəl, gəl, gəl. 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 Sizdə elə ailəlikcə adam əziyyət verməkdə ödür. Nə əziyyəti? Güya getdik, gəldik, nə oldu ki? Narahatam da. Sən də məcbur deyilsən, mən hər sözümün qabağını nəsə deməyə. Kamran. Hı? Tural düz deyir. Nəyi? Tarih sən göndərmirsən ki, ödəm gələm. Sən nə sıfır tatam sana? Deyirəm, yaxşı ki, bu evdə Kamran var, elə bütün yıxım Kamranın üstünə. O, Tural dedi girdi. Sən Kamran. Həb, zəhri var Kamran, azıq Kamran. Qorxuram mən səndən, hə? Qorxuram, dur, dağıdam ağzı burnuvu. Desəm, deyərəm, nə demişəm? Demirəmsə, demək ki, mən deməmişəm.
Dur cehennem ol buradan. Dur Reto. Dur tez elə. Ötür əsəblərimi oynatdı ye mənimi. Ürəyim partladı solmazdı. Bax, əvvəlcədən söz ver ki, heç bir panika falan eləməyəcəksin. Solmaz, sən mənim ürəyim üzdün, de. Yaxşı, bax. Tahir ağır beyin xəsarəti keçirdiyinə görə yadına heç nə gəlmir. Qorxulu heç bir şey yoxdur ancaq. Necə qorxulu bir şey yoxdur? Özün deyirsən ki, yaddaşını itirib. Mən elə söz demədim ki, yaddaşını itirib. Dedim ki, yadına heç nə gəlmir. Heç olmasa mən onun yanında qalımdı. Məni görsə hər şey yadına düşər. Almaz, mən söz danışıram da. Bir sözümü bitirim. Bir qulaq as mənə. O imkan verdi. İmkan ver, bir dənə sözünü qutarsın, görək nə olur. Bax, mən analizlərin hamısına baxdım. Qorxulu heç bir şey yoxdur. Amma oyananda hiss elədim ki, yadına heç nə gəlmir. Bu da keçib gedəcək, sadəcə onun üstünə getmək olmaz, yəni Tahirin üstünə getmək olmaz, vəziyyəti çox pisləşə bilər. Yaxşı, bəs indi mən neyim? Heç nə, bax, burada qalmağın bir adı yoxdur. Gedin evə. Sən nə danışırsan? Hə? Mən uşağımı belə vəziyyətdə qoyub hara gedə bilərəm. Amma sən istəmirsən ki, Tahir sağalsın. Əlbəttə istəyirəm. Onda mən deyənə qulaq as da. Xalabacan, mən qaldım. Yox, bax, heç mən də yanına getməyəcəm. Qızlara tapşıracam, bir şey olsa mənə xəbər edəcəklər. Bu neçə gün çəkərsə olmasın? Nə bilim, bir gün, iki gün. Qorxulu bir şey yoxdur dediyim kimi. Amma siz gedin evə indi. Heç yerə gedə bilmərəm. Burada qalacam. Yaxşı dayıma da. Tahirin pisliyinə görə deyil, imkan verqo bildiyinə eləsin da. Siz deyən olsun ama əvvəlcə Tahiri görəcəm, sonra gedəcəm. Ağlamazlar. Dur. Dur, gedək Tahiri gör, sonra mütləq edə gedəcəksin, söz verir. Anlaşdıq. Dur. Ağlamazlar. Sen qal. Sevda. Tək sən danışa bilirsən? Hə, de görüm. Kamran, burada nəsə başqa söhbətlər var, ey. Nə söhbət? Nə bilim. Solmaz, anını yığıb otağa nəsə danışır. Heç də bilmədim. Nə danışırdı ki? Belə təxmin edirəm. Yalandan planlar qurur. Mən də o dedi. Aks, normal danış görüm, nə deyirsən? Elə Tahir də özünə gələn kimi ancaq deyir ki, məni arvad vurdu. Məni arvad vurdu. Mətanət. Bilmirəm, elə ancaq... Deyir ki, arvad vurdu. Solmazı soruşdu ki, bəs könül vurdu. O da elə ancaq dayanmadan arvad deyir. Tutuşum, sən ürəksən də. Ölürəm də səncində. Mənə də tapışırdı ki, kimsə nəsə soruşub eləsə... Denən ki, güyə Tahir heç nəyi xatırlamır. Hə. Onda Solmaz da bilir də söhbət. 100% Yaşar da tapışır ki, deməsin. Nə söhbəti ki? İş uzun söhbəti. Sən orada gözdə qulaqda ol. Nasıl da gecəm buradayım da? Sən də növbən elə həmişə mənə lazım olan günlərə düşürəm. Tutuşum sən də, tutuşum. Hiss edirəm. Can, yaxşı. Öpürəm tutuş, danışarıq. Yaxşı. Görürsən də mənə nə vəziyyətə salmışsan. Nə olur ki? Day, nə olmalıdır ki? Sənə görə bacıma yalan danışmışam. Nə olur? Tahir oyunu
Heh, o yanıp. Almaz'ı hiç ne danışmasın diye. Bu oyunu fikirleştim. Çok sağ ol Solmaz. Sen nice adamsın he. Gör ne vaziyeti yaratmış sana. Ne desene haklısın. Azo. Almaz bilse ki. Onu könül vurur. Bilsen neler iniyor. Bence könül vurmuyor. Ne? Öyle arva deliği, bu arva deliği bile deyirdi. Sana dedi? Yok, bana bile açık demedi. Ama biri sayıklayırdı da. Bence de metanet edeyim. Ben o kadını özellerim mi babaram? Sen Allah besti. Buradan diyorsan ki Almaz bilmesin ne seviyer. Özün problemi çıkartmak istiyorsan lazım değil. Ve sonunda könül niye mi yalandan desin ki ben vurmuşum? Ne bileyim belki anasına göre. Yoksa belki de doğrudan da özeyim. Yok, yok. Yok. Demirsen arva deliği. Hala da deli deyildi de, arva da arva deyildi. Neyse, ben başka varyantım yok idi. Bunu uydurdum. Bacıma da yalan danıştım. Ne edirsen elə, sabah Almaz'ın evvel gelirsen hastahaneye, Tahir'le danışırsan, bu meseleni həll edirsiniz. Ben daha bacıma yalan danışıp onu incitmeyi istemiyorum. Tahir'e sen de deyin, de demesin. Dayı beni bu işe karıştırma. Almaz bilse... Elə bilmesin. Şimdi git palataya, şüphelenmesin. Git. Ama yaxşı da, bir dakika oyacaksan he. Oyanda daha da halı pisleşecek, öyle mi? Değil mi? Bu yatı. Almaz. Koy dincelsin, siz gidin. Yaxşı. Ama səhər tezden buradayım yine. Vallahi hiçbir ihtiyaç yoktu. Gelmeye lazım olsa özüm haber edeceğim. Olmaz dedim ki səhər tezden buradayım, geleceğim. Yaxşı, yaxşı gelersin. Gidi eve, sonra gidersen de halayla. Düz değil de. Gidip hemen gelmem. Lazım değil. Almaz eve gitsen yakışıdır. Bak, Selim'in de vaziyeti yakışı değil. De gidi eve, Tahir sağalsın, sonra ne istiyorsan eyleyersen de. Gel gidi. Gel gel. Gel çıkalım gel. Yatmak istemiyorsan. Yıkım gelmiş. Mama. Hı. Birden kimse soruşsa, ben eləmişəm o yaşı. Ne danışırsan insan? Xayiş edirəm de, ne olur? Kimse gelip soruşsa, ben eləmişəm. Sen eləməmsin. Ben göz göre göre kızımı kurban verə bilmərəm. Bu mesele elə deyil. Necədir bəs? Məsələ ki, polisə çıxsa, məni hamile olduğum için
özümə müdafiə kimi nəsə eləmək olardı, nəsə güzəşdə gedərlər. Əslində elə mən də özümü müdafiə eləmişəm də. Mən nə eləmişəm ki? Sən niyə nətdaşırsan axı onunla? Mama, yaxşı. Onda heç olmasa Yaşar gələyə bilsin ki, mən eləmişəm. Gönüz dediyin deyirək. Mama, niyə mən deyənlə razılaşmırsan? Həmişə sən deyənlə mən razılaşmışam, indi sən razılaş da. Yaxşı. Əgər söhbət polisə gedib çıxsa, mən sən deyəndən eləyəcəm. Sən deyənlə razı olacam. İndi nə olar, sən mən deyənlə razı ol, xahiş edirəm. Bilmirəm. Mama, bilmirəm eləmə də. Nə olar, kimsə nəsə soruşsa, mən eləmişəm. Baxarıq. Mama, baxarıq eləmə də. Onsa bax, belə danışa-danışa turaldı şübhəyə salmışsan. Az qarib adamsın, onsa bu uşaq ayılandan sonra deyəcək ki, bunu mən eləmişəm. Olanı deyəcək. Biz də deyərik ki, yalan deyir də. Elə şey olar. Bir də deyən, indi fikirləşirəm. Anası üstüvə gəlsə, nə eləyəcəksən? Mama. Ona görə deyirəm, sus, danışma. Bağla bu söhbəti. Vəssalam, bitti. İnşallah Tahir özünə gələr. Ona nəsə olsa... Heç nə olan deyil. Yaxşı olacaq. Hər şey yaxşı olacaq. Ölə buz kimi saxlayın. Dur. Dur, sən də yat, mən gedirəm yatmaq. Necə oldu Tahirə? Özünə gələ bildi? Özünə gəldi. Amma xalan deyir ki, heçini xatırlamır. Necə yəni? Müvəqqətidir, sevdim. Müvəqqətidir, narahatım. Çox şükür. Biz yanında niyə qalmadız? Nə bilim. Biri belə dedi, biri elə dedi. Xalan da dedi ki, ayılıb səni görər, pis təsir eləyər, nə bilim də. Xoş, elə şey olar. Olur da, olanda olur. Həkim deyirsə demək olur. Mən də birin dəfə deyişdirəm. Sən olar bu mövzuya fikir bildirməyəsən, ümumiyyətlə, hə? Həkimsən, sən haradan bilirsən? Abi, indi həkim deyirəm, kinoya zədə baxmıyor. Biz kinolarda görmüşəm də, tərsinə olur şeylər. Kino çəkirik biz. Tural qurban olun, bəsdi nə olar? Başım ağrıyır, bəsdi. İstəsən biz qalxaq yuxarı bir əziyyətə? Yatmaq istəmirəm. Yatma, deyilə belə uzan. Qalx da anam, qalx. Qalx bir dincə. Kəmran, mən mamanın yanındayım da. Sənə min dəfə demişəm ki, bizim ailəyə aid mövzulara fikir bildirmə. Yaxşı. Qurtusun, bu nədir? Gedirsən, gəlirsən, mən gözüm çıxdıya salırsan. Mən hələ səni gözüm çıxdıya salmamışam. Yaxşı. Ağzı üzü dəymə. Çatdılar? Hə, danışdım da çatdılar. Bax, Yaşar, sənə deyirəm, bir də təkrar eləməyəcəm. Məni belə işləri bir də qatma. Yaxşı, çox sağ ol. Sənə görə eləmirəm, bacıma görə eləyirəm. Bilirəm. Yenə də sağ ol. Tural.
Tural! Oğlum, kalk, beni xəstəxanaya apar. Dur. Aa, ne olur, bir dəqiqə yazıcam. Oğlum, qurban olum, tez ol. Dur, getməliyəm. Ama 8 olmayıb, hələ, bir dəqiqə yazıcam. Oğlum, deyirəm, tələsirəm də, dur. Dur, apar məni. Xala ilə danış görək, nə yer dedi. Aydındır, özüm gedərəm. Yəqə, səbrin olsun da. Bir... Qalx ayağa, tez ol. Tez ol, gözləyirəm. Yaxşı, bir dənə çay içim gedə. Aydındır. Sən çayını iç, mən də taksi sifariş verirəm. Gözlə bir dəqiqə. Bir dənə əlüzümü yuyum da, sən nətər adamsan. Bir dənə çay qoy da ona kimi də. Of, Tural, yaxşı. Sən mama gəlmək istəyir. İndi? Haa, mən indi yuxudan qaldır, dişidir, tez elə. Qulaq üstü gör, nə deyirəm sən, çalış. Biraz yubad onu. Yaxşı, yaxşı. Papa. Alacağım bana. Necəsən? Yaxşı. Xəstəxanadır bura. Hə, hə, hə oğlum. Dünələr səni mən getirdim. Mama gəlmədi. Yox, niyə gəlmişdi? Özüm yola saldım ki, getsin. İndi harada olsa gələr. Yaxarsından sümürdüm. İndi mənə borcda çıxardırsan? Yox, yox. Mən o mənada demirəm. Mənə nə deyirsən bəs? Başqa cür dedim hamıya. Necə? Dedim ki, gör, sən küçədəki məsələ dağ beləmsən bəs. Çox nağ yerə. Mən hər şey deyəcəm. Oğlum, demə. Niyə? Qorxursan ki, sevgidən nəsə ola? İstəmirəm ki, belə bir vəziyyətdə səndən belə pis danışım.
Allah'a müşkür, her şey yaxşıdır, hiçbir problem yoktur. İnansa nəsə olsaydı, mən gedib öz əllərimlə onu boğardım. Amma mən istəmirəm, bax, indiki vəziyyətdə bunu anan bilsin. Məndən ötəri könül aldı, adam yoxdur, qutardı, bitti. Mən nə onu, nə də ondan olacaq uşağı fikirləşmirəm. Mən yalnız və yalnız, mənim bir fikrim var, amalım var, o da mənim ailəm. Hər şeyin bitdiyi bir vəziyyətdə mən istəmirəm, axı, yenidən bizim həyata daxil olsun. Yaxşı, məndən nə istəyirsən? Təzən yalan danışmağımı? Olur. Bu yalan hamı üçün, hamı üçün yaxşı olacaq. Mən mamaya bir dəfə yalan danışdım. Onun vicdan azabı mənə bu həddə gətirdi, çatdırdı. Mən yenidə ona yalan danışmaq istəmirəm. Tahir, dərs deyirəm. Bağışla baba, nə olanı deyəcəm. Baxırsan, bir dəqiqə çay boğazımda qalacaq. Oğlum, tez ol da, tez ol, tez ol. Of, ayma. Onsuz da xala dedi ki, mən xəbər edəcəm. Ki, indi getməklə yanına buraxacaqlar o. Oğlum, qurban olum. O qədər danışmaqdansa, tez ol, çayını iç. İçirəm də, içirəm. Deyək, səbrin olsun. Ki, indi getməklə Tahirin yaddaşı gələcək özlə. Sabahınız xeyir. Sabahın xeyir, qızım. Nə tez durmuşsunuz? Ana o sayəsində. Saat 6-dan durquzub məhşi, gedək. Hə, ara gedirsiniz ki, xəstəxanaya? Hə, Sevil, xəstəxanaya gedirik. Hə, onda gözləyim, mən də gəlim də. Səni Kamran aparar. Kamran niyə aparır? O nə vaxt duracaq bu hazırlıq üstə? Nə vaxt durar, onda da aparar. Bir dəqiqə deyən da. Qardaşı da o da narahatdır, o da görmək istəyir, imkan verir də. Yaxşı, Sevil, tez ol, tez ol. Geyinənini gedir, tez ol. 5 dəqiqə hazıram. Tələsmə, gözləyirik. Ləsmə nədir? Söz gəlşi dedim də, yəni edə bilən mən əslində. Tər bas deyilmədə. Tər oyandı. Necədir? Bir şükür yaşadır. Lap yaxşı. Onda mən gedim ona bir... Solmaz. Mən Tahirlə danışdım. Hər şey yadındadır. Qızın anası eləyib, hə? Orasını dəqiq demədi, amma mən belə başa düşdüm ki, oynayır. Çağladım. Başlayı sənin də yandı. Dürəm gör, necə budur bir. Mən istəmirəm ki, bu məsələ açılsın. O elə dünən necə danışmışdasa da elə də qalsın. Mən Tahirlə danışdım. Nə oldu, razılaşdın? Yox. Düzəlir, razılaşır. Eləmə də sonrası. Sən ki, ağılma, təmkinlə iş görəm adamsan axı. Nə deyirsən, gedim danışım. Amma cavab yox olacaq. Mən sənə dünən dedimişim. Xahiş edirəm. Almaz bu məsələni bilməsin. Mən nə lazımdır, necə lazımdır gedib danışacaq. Mən Tahirə də dedim. Dedim ki, könül adında mən adam tanımıram, mən onu öz həyatımdan sildim, bitti, qutardı hər şey. Anasını da vurmağını boynuna almayım. Deyir ki, mən vurmuşam. Bacını da sən məndən yaxşı tanıyırsan, da olmaz. İnan ki, bilsə, hər şey eləyər. Yəni qaçmadı, nə olur? Xahiş edirəm. Düz deyil, özün hər şeyi görürsən də, olanları görürsən, da olmaz. Aydın məsələdir, istənilməz xalmaq şöyə. Amma əsas məsələ oldu ki, Almazın uşaqlarının nifrəti yox olub. Elə ona görə də uşaqların xətrinə də ola bilsəkdir, boşanmaqdan əlçəkdir. Başımı iş açırsan da. Solmaz.
Get de haline danış. Bu seni işler. Get sen. Melek. Yine sor şunu. Denen kızım. Maşallah. Ana bala yine ne semenden gizledirsiniz? Yok, gizledilesi bir şey yoktu. Deyin. Deyin görün. Dünen görüşten sonra Tahir'e zeyn çatmış. Bugün necə? Zəng eləmişsən? Hə, duran kimi yıxdım. Zəng çatmır. Əvvəl zəng çatırdı, götürmürdü. Gecədən bəri ümumiyyətlə zəng çatmır. Almaz xanıma zəng eləmişsən? Yox. Açığı istədim zəng eləyim. Sonra fikirləşdik ki, səhər də zəng çatmasa yığarım. Məndən niyə gizlədirsiniz bəs? Dedi, bəlkə telefonun nəsə olub, ya haradasa yadını... Nəsə olub, götür Almaz xanıma zəng elə. Sabahın xeyir Almaz. Sabahın xeyir Məlikə. Yatmırdın? Nə olub? Tahirin başını vurub yarıblar. Nə olub Tahirə? Tahirə nəsə olub? Salamatçılıqdır. Nə danışırsan? Nə vaxt olub, necə olub? İnan, mən özüm də içini bilmirəm. Axşama yaxın xəbər tutmuşam. Heç olmaz qoymadı qalmayan. İndi gedirəm ora. Allah köməyin olsun. Hansı xəstəxanadadır? Yaxşı, mən səni tutmayayım. Get, sonra danışarıq, görüşərik. Hələlik. Nə olub, mama Tahirə? Tahir xəstəxanadadır. Niyə? Kimsə vurub başını yarıb. Sevil! Sevil! Gəlirəm! Tez ol! Sən xala ilə danışdın? Yox, danışmamışam. Danış da, bəlkə məsə yanına getmək olmaz. Sən də mənə aparmamaq üçün hər şey deyirsən. İş nə deyirəm, xalan dediyini deyirəm. Dönənləri dedim də ona. Sən yandı, dedim ki, səhər tezdən xəstəxanadayım. Sevil! Sevil, nə oldu qızım? Gəldim. Tez ol, 3 saat dardasan. Ay, mama, 3 dəqiqə olmadı. 3 dəqiqə. Sən üçün 3 dəqiqədir, mənim üçün 3 ildir. Tez ol. Necə sənə? Yaxşıyam, xala. Bax, biraz ağrılarım var, bilirəm. Bax, bu da keçib gedəcək birazdan. Bildim. Papa dedi ki, axşam mama gəlmişdi yanıma. Düz deyir. Bütün gecəni yanında olub, göndərdim, getdi evə. Bağışlayayım mən. Əlbəttə bağışlayayım. Sən onu evladısan. Analar kini saxlamır, unutma. Zəngirə də gəlsin. İnan, heç ehtiyac yoxdur. Harada olsa bir cürəyə çatdıracaq özdə. Atam mənə hər şeyi danışdı. Deyir ki, mamaya heç nə deməyim. Sən nə fikirləşirsən? Mən olanı deyəcəm. Bir də mamaya yalan danışmaq istəyirəm. Düz deyirsən.
Ama ben nedense kararsızım. Niye? Yaşar dedi ağlama battı. Almaz'a göre narahtım. Korkmam birden özenle silir. Öz sevgilisine göre narahtı. Bak, bak bu defa sevgi edersen. Düz değil Yaşar. Hadi. Neyim tezden yalanla aşam bana. Yok. Aslında hiç bilmiyorum sana ne diyeyim. Ne diyeyim, yok diyeyim. Bir cidden narahatçılığım almaz da. Çok narahatım ona göre. Yok. Ben sana hiç ne demeyeceğim. Özün nece istersen öyledir. Yaxşı. Öyle ki sonra pişman olmayasın. Halanın bir denesi. Yaxşı. Dur gel dede, Tahir'i görmek istiyorum. Ne olur dur. Yaxşı da kızım, ne olur sakit ol. Atan ne karar verse o da olacak. Yox dese de gideceğim. Yaxşı da uşaqsan. Ama narahatım axı. Bilirdim ne nesi olub. Gerek dünən yığardık almaz xalanı. Sen de gördün. Düz deyirsin. Belki ben gedim deyim papaya ha. Gedim ben deyim ha. Yaxşı da versen desen ne değişecek? O istese gidecek istemese yox diyecek. Ama narahatım axı. Demen de sen... Akıncı defa olsun bir de mənimle söz gizletmeyiz. Biz gizletmek istemirdik. Yaxşı. Dur Meleke, hazırlaş gidelim. Papa, ben de gidelim. Koy geçsin, çok narahat. Yaxşı. Hazırlaşın gidelim. Narahatdır. Öyle demedi, atadır da. Təpəsinə dəysin atalığı. Papa, içeri icazə vermirlər. Xalan içeridədir, bana qoyuşsun. Onsuz da mən oğlumu görəcəm. Mama, yəqə gözlə də qoy xala çıxsın da. Sonuz, Tahir necədir? Ayılıb? Almaz, bir özbə gəl. Her şey yaxşıdır. Düzünü de mənə. Deyirəm ki, her şey yaxşıdır, yaddaşı da qayıdır. Ne çok şükür. Səni gözləyir. Çok şükür. Gəl kızım. Benden bu kadar. Başa düşmem, benden bu kadar ne? Demiştim ki desin ki demez. Ya sen diyebilmeyim. Geçsin ha. Mama öğrense könlüm kanı getdi. Ah, anasıydı, anası. Gelip anası vurdu. Yok hayır, ben ne bileyim ben. Dün onlarla danışanda. Bu öz boynuna götür, o öz boynuna götür da bilmiyorum. Dur ha. Gel onları evden çıkar. Niye? Get bala get. Get başka bir yere yerleştir. Mesele büyüyecek. Yaxşı. Bir şey olsaydı bir sen olardı, ben ölerdim. Elə demə ama. Sen benim balaca şahsaydım sen.
Ay, imkan verin oğlumu ben döverim de. Müsibet sizi. E görem. Dünenden narahat evi. Yaş, imkan verin koy uşak dinleyeceksin. Gelin bir çıkart. Gelin. Sen har istiyorsan gidebilirsin ama ben oğlumu yanından terpemeyeceğim. Dinleyeceksin. Ondan sonra hiç ölsem de onu elimi bırakın duyurum. Alo. He, Kamran. Necesin Tatçım? Yaxşım. Bizimkiler orada da. He, hamısı gelip. Yaşar da gece burada kaldı. Kalardı da. İşte sen sen. Yok, öyle çıktım indi, eve gidiyorum. Yaxşı, sen git, ben de gel. Doğrudan. He, Tatçım, git gel. Tabii. Hansısa bir əclafla sözlərin düz gəlmir. Yaşar! İcazə ver, uşaq özü danışsın. Ha, danışırdı da, nə qədər danışırdı? Haradasın kefli ilə qabaqlaşıb sözləri düz gəlmir, o da bunu vuruldu. Ev olmuyor. Yalan danışma. Danışacağım her şeyi.